Dövlət sərhəd xidmətində 9 ilə yaxın xidmət həyatı dövründə də bu belə halların dəfələrlə rastlaşmışam. Yəni tab içində olan əsgərlərin ərzaqları mütəmadi olaraq kəsilirdi, verilmirdi tam olaraq. Bununla bağlı mən dəfələrlə etirazlarımı bildirmişdim. Və bunu düzdür, sübut etməmişdim. Artıq yəni bunun sübutu kimi belə fakt aşkarladım. Mən də artıq istimailəşdirərək bunu özümü ölkə rəhbərliyinə səsimi çatdırmaq istədim. Qoyub xalq da görsün ki, bu qurumda necə yəni qanunsuzluqlar baş alıb gedir. Fərid Əzizovu bir çoxlarınız artıq mediadan və sosial şəbəkələrdən çox yaxşı tanıyırsınız. 26 yaşlı Fərid 9 il dövlət sərhəd xidmətində çalışıb. Xidmət etdiyi dönəmdə dövlət sərhəd xidmətində baş verən qanunsuzluqları ictimailəşdirdiyi üçün onu işdən azad ediblər. Fərid Əzizov deyir ki, hərbi hissə əsgərlər üçün verilmiş qida məhsullarını mənimsəyir, bir hissəsini isə mağazalarda satır. Fərid deyir ki, Desixanın əsgərləri üçün verilən yumurtalar Bazarstor mağazalar şəbəkəsində satılır. Bununla bağlı o, polkovnik Natiq Abuzarova dəfələrlə məlumat versə də heç bir müsbət nəticə əldə etməyib. Həmin hadisə Zaqatala rayonunda baş verib, yəni Bazarstor mağazalar şəbəkəsində baş verib. Amma bunu da etiraf etməklə bildirmək istəyirəm ki, yəni həmin ərzaqın Bazarstor mağazalar şəbəkəsinin satılmasından baş ofisin xəbəri yoxdur Bazarstorun market şəbəkəsinin. Sonra da onlar məlumat tutduqdan sonra məndə olan məlumatı artıq onlar geniş miqyaslı market şəbəkəsində araşdırmalar aparırlar və bu qanunsuzluğun qarşısını alması üçün ciddi tədbirlər görüldü. Amma Dövlət Sərhəd Xidməti isə bu hadisə ilə bağlı heç bir tədbir görməkdə maraqlı deyil, nəyə gözləyirlər, yəni onu yenə də yəqin ki, adiyyəti qurumlar bu barədə tədbir görəcək. Xidmət etdiyim hər bir hissədə də olmuşdu belə hallar, dəfələrlə əsgərlərə ayrılan xırda buynuzlu heyvanların ətlərinin verilməsi üçün nəzərdə tutulub, amma yenə də hərbi hissə rəhbəri bu ərzaq təminatlarını əsgərlərimizə verməyib, onları hansı məqsədə mənimsənilmişdir. Bununla bağlı da yenə heç bir Dövlət Sərhəd Xidməti rəhbərliyi tədbir görmür. Dəfələrlə müraciət etmişəm bu barədə, həmçinin də həm rəsmi surətdə daxili nizamlarımızın xidməti, Dövlət Sərhəd Xidmətinin nizamlarına uyğun olaraq, silahlı qüvvələrin qoşun nizamlarına uyğun olaraq riayət etmişəm. Həmçinin də Azərpost vasitəsilə öz mərzəlimi sübut etmək üçün isə Telegram vasitəsilə müraciətlərim olmuşdur və əsasən də mən hal-hazırda həmin şəxsinin vəzifəsini açıqlamaq istəmirəm. Amma onun təhlükəsizliyini qorumasın. Amma yəni, bu məsələlərə dair əsasən də Dövlət Sərhəd Xidmətində polkovnik Abzardı Natiq bu məsələlərə daha çox maraqlanma, məlumat olmalıdır və buna da məlumat vermiş həmin cənab polkovnik Abzardı Natiqə. Bu nəyə görə bu insan bu məsələləri biganə qalıb, onu da yenə yəqin ki, aidiyyəti qurumlar araşdıracaq. Bu barədə mən aidiyyəti qurumlara da müraciət etmişəm. Ölkə rəhbəri ilə artıq son vaxtlarda müraciətim olmuşdur. Fərid Əzizov hal-hazırda DSİX-a qarşı səsləndirdiyi ittihamlara görə məhkəməyə verilib və ondan yüklü miqdarda təzminat tələb olunur. Bəli, bu faktları ictimailəşdirmək üçün mənə məhkəməyə verilir ki, Dövlət Sərhəd Xidmətinin hüzuruna xələl gətirim deyə, yəni məni susturmaq üçün verilirlər ki, mən susum, çəkib qalım, yəni mən külli miqdarda məbləğlər məndən tələb edirlər, ayrı-ayrılıqda, bir təkcə qurum deyil. Artıq digər zabitlər də məndən külli miqdarda təzminat kimi, dəymiş ziyanın ödənilməsi üçün məndən məbləğlər təklif edirlər. Amma təbii ki, bilirlər ki, bu məbləği mən ödəyə bilməyəcəyim deyə həbsə atıb. Mənim Dövlət Sərhəd Xidmətində xidmət dövrümdə çox ciddi xəstəliklə üzləşmişəm. Dövlət Sərhəd Xidmətinin rəhbəri Elçin Quliyev buna baxmayaraq mənə qanunsuz şəkildə işimdən də uzaqlaşdırılmışdı. Yəqin bu məbləğləri mənə əldə etmək istəyirlər ki, ona görə ki, vaxtilə 2006-2017-ci illərdə Yevlaqda yerləşən hərbi hissəmizdə hərbi qulluqçuların 1 milyon manata yaxın onların əmək haqqları mənimsənilmişdir. Yəqin o həmin əmək haqqlarının yerinə qoyulması üçün məndən bu məbləğləri tutub bir hissəsini onlara ödəyəcəklər. Sondonda xatırladaq ki, Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hər zaman hazırıq.